Salam dostlar, xoş gördük hər birinizi, salamlayıram. Mən adım Orxan, yeni dərsimə xoş gəlmisiniz. Linux haqqında növbəti dərsimizi davam eləyirik. Bu gün baxırıq Linux əməliyyat sistemi ümumiyyətlə necə yaranıbdı? Bir balaca tarixə ilə tanış olaq Linuxun. Xatırladım ki, slaydlarla gedək. Linus Torvalds tərəfindən yaradılıb 1991-ci ildə və official release deyəsən, səfirəmüsə sentyabr ayında giribdi. <coughs> Məsələ odur ki, belədir. E, yəni buna özünüz də Vikipediya da, Google-da zətn axtarıb öyrənə bilərsiniz. İndi tam tarixini mən danışmayacağam zətn. Sadəcə olaraq, yəni ilk dəfə yaranan zaman Linux əməliyyat sistemi, e, həmin Kens onu özü üçün yaratmışdır. Yəni göstərir ki, bəli, sentyabrda da 91-ci ildə və onu öz şəxsi kompüterində ran eləmək üçün istifadə eliyirdi. Sadəcə olaraq onun lisenziyasını public elədi daha sonra Linux Torvald və bilirik ki bu application-ı, bu softu, bu proqramı open source kimi elədi. Yəni ümumi ictimaiyyətə verdi. Və open source olduğuna görə də open source odur ki, open source əməliyyat sistemləri, open source ümmətlə toollar hər bir kəs olur da öz ə, belə deyətdə dəstək xəttini yaza bilər bir növ. Və müxtəlif ə, çox insanlar başladılar maraqlanmağa bununla, belə-belə hər öz müsaitisinin develop-unu elədi, göndərdi, develop elədi, göndərdi və beləcə Linux əməliyyat sistemi hal-hazır ki, günümüzdə günkü günə görə, yəni özündə artıq özünü tanıtdırıbdır da belə deyək. Amma yaranması, yəni tam belə yaranmışdır. Bir nəfər şəxs tərəfindən, yəni istəsəz deyiniz Torvald yazıb özünüz tam yəni Google-da axtarıb baxa bilərsiz. Yəni mən qısa məlumat verdim. Əsas məsələ odur ki, yəni o open source kimi yaradılmışdır və hazırda da istifadə olunur. Deməli, Linus <coughs> Linux, Linux ümiyyətlə nədir? Linux bir Əslində o bir əməliyyat sistemi deyil hardasa. Linux bir dənə kerneldır. Kernel nədir dostlar? Kernel core əməliyyat sisteminin core komponentidir. O elə bir ki, dəmirlə, yəni bir tutaq ki, mənim bir laptopum və server olsun. Bir dəmirlə əməliyyat sistemi arasında olan bir environment, bir mühitdir deyir ki, it means hardware resources and provide essential services for higher software. Yəni bir e, belə deyəsə komponentdir ki, bir e, dəmirlə əməliyyat sistemi arasında mühit rolunu oynayır. Bu kerneldir. Və Linux əməliyyat sistemi də bir kernel sayılır əslində. E, Burda məsəl üçün indi Linuxun distroları var. Məsəl üçün yenə də ki, məsəlçün, müqayisə eləsə, Windows müqayisə etsək Windows bir əməliyyat sistemi, onun versiyaları var. Standart, Data Center, Hyper-V, nə bilim, klient əməliyyatı demə varsa Windows 10, 11 vəsailə və onun versiyaları təkcə Home, Pro vəsailə. Linux əməliyyat sistemində də distrolar var, distributionlar. Və bu distrolar Fərqli fərqlidir. Məsəl üçün çox populyar distributionlar, distrolar, məsəl üçün ə, indi mən yaraşdığı keçdiyim CentOS-dur. Bunun Ubuntu-su var, bunun Fedora-sı var, bunun Debian olan tərəfi var, Arch Linux var, Kali Linux var və bu formatda çoxdur distro. Yəni məsələn Google mən vəziyyətləri yəni tam sizin öz ixtiyarına buraxıram. Özünüz necə istəyirsiniz o formatda araşdırma eləyə bilərsiniz. Məsəl üçün Linux distro yazasaz, distribution Burda o qədər məlumat çıxacaq. Burda məsələn bir dənə şəkil, baba baba məsələn bu maraqlı şəkilə. Yəni bu hamısı distro olardı. Distro dediyimiz Linuxun versiyaları. O qədər Linuxun distrosu versiyası var ki, yəni adam bilmir nə hardadır. Və bunlar hər biri distro olardı. Özünüz istəsaz, yəni araşdıra bilərsiniz. Tam belə əgər sizin Ubuntu-nun tarixi, bütün versiyaları maraqlandırırsa, maraqlana bilərsiniz. Və bunlar hamısı Ubuntu var, Lubuntu var ə sonra məsəl üçün də dey burda məsəl Ubuntu Resco kimi Flux Ubuntu var, Ubuntu Light var, bu for Linux Mint var. Özünüz araşdıra bilərsiniz tam rahat. Bu Linuxun distrolarıdır. Distributionları, yəni versiyaları. Open source deyimiz kimi Linux open sourcedur. Open source odur ki, o hər bir kəs üçün tam availabledır da. Yəni ə, hər kəs onu istifadə edə bilər, dəyişə bilər və onu distribyut edə bilər. Bu open sourcedur və Linux da open source sayılır. Və ən çox harda istifadə olunur? E, daha doğrusu, kimlər tərəfindən developer communitys tərəfindən daha çox istifadə olunur və onun Linuxunda bir növ belə deyək də əsas hissəsi, ürəyi, kökü onun komandaların interfeysindən ibarətdir ki, biz buna shell deyəcəyik. Yəni bu shellin də istifadə olunan faktiki variantı bash olanını biz istifadə edəcəyik. bash shell bu formada. Yəni gələcəyəm onlara. Əsas məsələ Harda istifadə olunur Linux? Bunu tez-tez mənə tələbələr kursda sual verirlər. Yəni Linux çox yerdə istifadə olunur. Hətta bizim evdə belə, yəni siz Linux görə bilərsiz öz evimizdə. Server sistemlərində, desktop kompüterlərdə, developmentda, yəni developerlar istifadə edirlər. Evdə məsəl üçün əgər bir routerımız varsa, smart TV-miz varsa, internet ofsinq devicelarımız varsa, nə bilim da indi Wi-Fi-a qoşulmuş hər hansı bir avadan, onların əksəriyyəti Linux based gəlir. Networking-də istifadə olunur routerlarda, switchlərdə. O, məsələn, router gəlir, switch gəlir, tutaq ki də e, OS-i Linuxdur. O qədər oldu Cisco-nun switchi, Juniper-in switchi, nə bilim, başqa nə var, Huawei, o, o, o bu. Cloud computing-in əsas hissələrindən biri sayılır. Amazon Web Services, AWS-in, Azure Cloud-un və də Google-ın. Yaxşı, container və orchestration-da dəhşət çox istifadə olunur. Əgər aranızda Kubernetes clusterdir, Docker sistemi işlədən, yəqin ki, dəminəki də var və istifadə edən varsa, yəni ki, bilirsiniz. Eee, orada primary platforma kimi sayılır. Docker inşallah biz onun dəstərlərini keçəcəyik. Kubernetes cluster nədir, Docker sistemi nədir, konteynerlər nə, bunları biz keçəcəyik. Bir balaca detallı dırsək server tərəfdən Server tərəfindən çox istifadə olunur. Əsas hissəsi serverdə, web serverlərdə, database serverlərdə, file serverlərdə çox istifadə olunur. Ən populyar distroları da yenə yəni, qeyd edeyim: Ubuntu, CentOS, Debian və Red Hat Enterprise. -dir. Desktop kompüter computing-də də istifadə olunur, yəni gündəlik istifadə üçün də nəzərdə tutulubdur. Yəni bir adi desktop kompüterdə də onun grafik interfeys variantı var ki, GNOME desktop olsun və ya digəri, orada da istifadə olunur. Ubuntu, Fedora, OpenSUSE hansılar ki, bunlar Linuxun ən populyar distrolarıdır onları desktop kompüterində istifadə eləmək olur. Belə qısa tarixini danışdım. Çox detallı girməyəcəm çünki bu məlumat zaten internetdə də var. Tam ümumi məlumatı özünüz yazırsız. Linux e, məsəl üçün history və müxtəlif dillərdə Wikipedia-da hər yerdə yaranması haqqında var. Ona görə onu yəni mən qısa məlumat giriş elədim sizə. Qalanı tam özünüz dostlar özünüz araşdıra bilərsiniz. Bu qışda biz Linuxumuza hal-hazırda keçən dəfəki Dərsəmizdən, deməli SSH, user1, CentOS Linux. Nədir bu CentOS Linux? Bir öncək ki dərsimə baxın, mən orada SSH qoşulmanı göstərmişəm, IP-ni adə bağlamışdım. Daxil olaq, passwordumuzu yazaq. Qəbiz daxil olduq. Və hal-hazırda, məsəl üçün, indi artıq növbətə dəstəmən yavaş-yavaş başlayacam sizə basic komandalardan keçməyə. Açmısınız? Linux əməliyyat sistemindəsiz və siz hal-hazırda bir shell-dəsiz. Shell nədir, dostlar? Shell Yəni bu gördüyümüz bir shell adlanır əslində. Kamal lan interfe dilinuxun shelli. Bu shell bir interpreter deyillər ona. Hansı ki elə bir ki text based komandaları, mətn tipli komandaları Sizin ekranınıza interfeysinizə çıxartmaq üçün istifadə olunur ki, biz buna interpreter deyirik və o shelldir. Və shellin müxtəlif varyasiyaları var. Onu mən növbəti dərsə keçəcəm. Bu dərsdə yerləşdirmək istəmirəm. Zətcən sh baş var, bash var, bash shell, sh var, zsh zsh var, ksh var. Məsələn, müəyyən versiyaları nədir, o nədir, bu nədir, fərqi nədir? Onları növbəti dərs keçərəm. Sadəcə elə bilin ki, bir dənə shelldir. Vəsitə bir komanda yazaq. Məsəl üçün you name bu youname yazanda sizə göstərir ki, siz linuxdasınız. Ə bir az daha maraqsız olmasın deyə youname -a belə bir şey yazsaz, sizə daha detallı məlumat göstərəcək ki, siz konkret olaraq hazırda Linuxun hansı versiyasını istifadə edirsiniz. Və Mə, məsəl üçün Linux əməliyyat sistemində indi biz növbəti dərslərdən başlayacağıq. Basic komandalar var da, tutaq ki. Və hər bir komandanın həmişə nəzərə almaq lazımdır ki, müəyyən alternativləri var. Daha doğrusu optionları, switchləri var. Məsələn -a, mənfi -l, mənfi -ls, mənfi -lt, mənfi -t, mənfi -h və bu formada gedəcək komandalar. E, Windowsda bu cəhət bir balda məhdudiyyətlər var, sırf PowerShell üzərindən götürsə və xol komandayla. Linuxda bu daha genişdir. Yəni iki basit komanda, növbəti bir dənə komanda yaza bilərik, pwd məsələn. pwd sizin hal-hazırda harda yerləşdiyinizi göstərir və standart olaraq Linuxda işləyən zaman istifadəçilər, mən rootdan danışmıram, standart istifadəçilər hansıların kimi olsun, sudo aksesi var və yaxud yoxdur, fərq etməz. Onların suda ona, ona da gələcəm. Adətən home direktorları olur. Yəni bu bir növ elə bir ki sizin ə e, necə deyim? Yəni Windows-nə nisbətən müqayisə eləmək olmaz. Nə bilim, My Documents-nı sayıla bilər hardasa, yəni belə bir şey. Əslində o da sayılmır. Yəni sizin öz e, user profilinizin içindəsiz də. O yerləşir /home/user1-də. Ən çox mən hal-hazırda bu direktoriyadayam. Və mən hansı bu fu direktoriyada məsəl üçün hansı fayllarım var, nəyim var? Ümumiyyətcə siz ls əmrini istifadə edə bilərsiniz. Listlə deməkdir. Enter vuracaqsınız, sizə buradan müəyyən qədər direktoriyalar açılacaq. İndi LS-in əlbəttə ki, kifayət qədər digər switchləri var. LS mənfi -L, mənfi -A, mənfi -LH və s. Bunların hamısını əlbəttə ki, növbəti dərslərdə hissə-isə keçəcəyik. Yəni sadəcə e, bu günkü dərsimizdə elədik biz. Linuxun biraz tarixi haqqında, biraz distroları haqqında danışdıq. Bildik ki, open source da 91-ci ildə yaranıbdı. Hal-hazırda da istifadə olunur və çox populyar bir əməliyyat sistemidir. Harada istifadə olunur, onu da göstərdim və kiçik bir-iki komanda ilə biz shell-də giriş elədik. you name PWD və LS komandası. Önünüzə müraciət olun dostlar. Gələn dərsdə görüşərik. Ələ. -əl -əl -əl.